Ankara Hall'dan herkese salamlar. Bugün sizlerle ben Elvin. Ben Lema ve tabii ki konakımız Sevilen Aparcı. İctimai TV'nin Musiqi Departamentinin direktoru ve en esası 2020-ci Eurovision, Azərbaycan Eurovision nümayəndə heyətinin rəhbəri Leyla Quliyeva. Leyla xanım, əvvəla bizim rubrikada olduğunuz üçün, bura gəldiyiniz üçün çox təşəkkür edirik, çox minnətdarıq bugün sizi öz aramızda görməyə. Sizə çox sağ olun. Ümid edirəm ki, maraqlı bir video çarx olacaq, müsahibə olacaq. İnşallah elə gələn il may ayında Rotterdam'da da yenidən sizinlə bir müsahibə alarıq. Və istəyirəm, Ləman, elə sözlə çox uzatmayaq. Sən istəyirəm, biraz məlumat verir. Verişimizin qaydalarından yəni xəbərdarsınız. Amma qısaca bir xatirətim edin tamaşaçılarımız üçün. Təbii ki, hər həftə olduğu kimi bu həftədə izləyəcəyimiz aktiv oldular. Aktiv şəkildə çox suallar ünvanladılar, amma biz verişimizin adətinə sadiq qalırıq və yalnız 12 sual ünvanlayacaq sizə. Çox uzatmadan keçək suallara məncə. Keçək. Okay, deməli, ilk sualım belə ilk illərə aparacaq sizi bəlkə də. Hansı ki, Azərbaycanın bu ilk addımlarında sizin də adınız olub və o adda xüsusi bir nüans da var ki, siz Azərbaycanda ilk şərhçi olmuşsunuz. Bilmək istəyərdik, bu necə oldu, necə başladınız bu işlərə? Ümumi bir məlumat verəsiniz. İndi burada fonda bir dənə lirik musiqi olmalıdır. Biz hamımız biraz nostalji hisslərə qapılarıq. Keçmişə qayıdaraq. Bir xeyli keçmişə qayıdaraq. Əslində, yeri gəlmişkən. 12 xal səhifəsindən çox uğurlar arzulayıram və etiraf eləməliyəm ki, bu son vaxtlarda bizdə Eurovision haqqında, Eurovision ətrafında cərəyan eləyən hadisələr haqqında ən belə həm operativ, həm görünür ki, çox həvəsli və təfsilatlı məlumatlar verən bir səhifədir. Ona görə hər ikinizə və bu səhifənin üzərində çalışanlara uğurlar, təşəkkürüm həm də var. Biz, deməli, Eurovision mahnı müsabiqəsini 2006-cı ildən etibarən yayımlamağa başladıq və hələ onda Azərbaycan iştirak eləmirdi. Bəli, biz hələ hazırlaşırdıq və ilk dəfə biz İctimai Televiziyanın efirində bunu yayımlayanda mən və dostumuz Murad Arif bu müsabiqəni şərh eləyirdik. İlk dəfə Azərbaycan dilində, hətta o vaxtı Eurovision sözünü də özümüzə, dilimizə uyğun tərcümə eləyərək Avroviziya səslənirdik. Dedi, sonra mən özüm bu tərcümədən biraz çəkildim, çünki düzdür, rus dilinə tərcümələr olunur, tərcümə olunaraq istifadə olunur, türk dilinə həmçinin, amma nəsə mənə Eurovision kəlməsi daha doğma gəldi. Doğma deməzdim, bəlkə daha ümumi işlək bir ifadə kimi gəldi. Xüsusi isim olduğu üçün fikirləşdik ki, saxlayaq. Və Avroviziya kəlməsi ilə, Avroviziya həyəcanı ilə və çox gənc İki aparıcının bəlkə də biraz təcrübəsiz şərhi ilə başladıq biz. Və artıq o ildən etibarən, bilirsiniz, Eurovision elə bir musiqi hadisəsidir ki, ona yoluxmamaq mümkün deyil. O həyəcanı bir dəfə tam mənasında yaşayırsansə, elə bir növ qanına hopur və bağlılıq yaranır. Sən özün buna aludə olursan, sən özün başlayırsan bununla maraqlanmağa və yəni, görün, neçə ildir biz bu haqda danışırıq və nə qədər televiziyada layihələr eləsəm, nə qədər də bundan sonra verilişlər aparsam, lab 90 yaşında belə siz məndən yenə müsahibə alsanız, yenə də deyəcəksiniz ki, Eurovision müsahibəsini aparan Leyla Quliyeva ilə müsahibə eləyirik. Sizin vizit kartınız? Nə qədər qəribə olsa da belədir də. Gör, Eurovisionla üzübəri və ondan öncə də elə Eurovisionla paralel nə qədər layihələr olub, nə qədər konsertlər olub, verilişlər olub, amma məhz bununla asosiasiya olunuram. Yox, yəni, heç də pis deyil, pis asosiasiya deyil, ona görə tam, elə deyək də, ürəyimcə. İlk şərhimizdən artıq 13 il, 13 il, 2006-dan 2019, artıq 13-14 il keçir və 2008-ci ildə də biz Eurovision mahnı müsabiqəsində debüt edəndə Elnurun Samirin çıxışı ilə artıq o ildə mən Eurovision-da xalları elan edirdim. Hello Europe! Dobro večer Belgrad! Dobro večer Jovan Anjeliko! Thank you for such an amazing show! Bir çox ilklər bizim ölkə ilə Eurovision-u bağlayan bir çox ilklərdə iştirak etmişəm və bu il ilk dəfədir ki, mən böyüklərin Eurovision mahnı müsabiqəsində nümayəndə heyətinin rəhbəriyəm. Bundan öncə isə Eurovision uşaq mahnı müsabiqəsində də nümayəndə heyətinin rəhbəri olmuşam. Amma belə ilk illərə qayıdanda çox, bilirsiniz, hər şeyin ilki çox maraqlı olur, təzə olur.
Təcrübəsiz olsan da nə isə öyrənməyə çalışırsan, nə isə qatmağa çalışırsan. Belə də çox həyəcanlı, biraz qaranlıq, keçmiş olduğu üçün biraz qaranlıq, amma xoş hisslərlə xatırlayıram. Burada musiqi kəsilə bilər. Elə bunu danışmışkən növbəti sualım belə idi ki, sizi ilk başdan şərtçi, daha sonra xalq səs verməsini elan edən, daha sonra milli seçim turnalının, eləcə də Eurovision-un aparıcısı və nəhayət bu dən itibarən nümayəndəyətli rəhbər olaraq tanıyırıq. Leyla xanım üçün bu işlərdən hansı ən maraqlıdır? Bilirsiniz, o keçirilmə vaxtında hamısı eyni qədər maraqlı gəlirdi. Şərh eləyəndə bir cür, xalları elan eləyəndə tamamilə fərqli. Milli seçim turlarında iş həm çox idi, namizədlər çox idi, canlı efir idi və o da bir növ maraqlı idi. Salam, hər vaxtınız xeyr olsun. Eurovision həyəcanına start vermişik. Bugün İctimai Televiziyanın binasında 2012-ci ilin Eurovision müsabiqəsində ölkənin təmsil eləyəcək insanı axtarmağa başlamış. Bilavasitə Eurovision biz qalib gəldiyimiz ildə, 2011-ci ildə şərhçi idim yenə və o qələbə çalan ölkənin şərhçisi olaraq. Bu Eldardır, bu Nigardır, məhz onlar bu möhtəşəm müsabiqəni odlar yurduna gətirdi. Artıq gedəndə nümayəndə heyətinin üzvü kimi gedirdik, qayıdanda artıq qalib komandanın, qalib ölkənin üzvləri kimi qayıdırdıq. 2012-ci ildə böyük şounun aparıcısı olaraq təsdiq olunanda bu tamamilə fərqli bir şeydir. Salam Bakı! Eurovision mahnı müsabiqəsinə hamınız xoş gəlmişsiniz. Bu anı sizinlə paylaşmaqdan qürur duyuram. Əlbəttə, miqyas etibarilə yəqin ki, 2012-ci ildəki o Crystal Hall-da keçirilən müsabiqənin aparıcısı olmaq həm onunla daha çox yadda qaldım, həm o tarix tamamilə başqa əhəmiyyətdə olan bir tarix idi və yenə də aparıcı kimi, aparıcı karyerasından danışsaq, bu mənim üçün əlbəttə qırmızı xətlə keçən bir məqam idi da, yəni bu çox vacib idi. Amma məsuliyyəti, əlbəttə nümayəndə heyəti rəhbərinin məsuliyyəti bir növ sən ölkənin həmin vaxt yükü və səfiri kimi, mədəniyyət səfiri kimi çıxış edirsən. Düzdür, ölkənin nailiyyətinin, nümayəndə heyətinin rəhbərinin kim olmasından heç bir asıllığı yoxdur. Yəni, bunu mən indi burada deyirəm, çünki bir çox vaxt şərhlərdə oxuyuram, nümayəndə heyətinin rəhbərinin üzərinə çox məsuliyyət əlavə eləyirlər, çiyinlərinə çox məsuliyyət yükləyirlər. Amma bu belə deyil. Yəni, baxın, siz başqa ölkələrin nümayəndə heyətinin rəhbərlərini adla tanımırsınız, məsələn də. Onlarla tanış deyilsiniz və onların adı heç bir şəkildə hallanmır. Yalnız hər hansı bir rəsmi müraciət, rəsmi bəyanat, açıqlama lazım olduğunda yadına düşür ki, hə, nümayəndə heyəti rəhbərindən soruşaq. Amma diqqət və maraq bu belə də olmalıdır, bilavasitə ölkənin təmsilçisinə yönəlir. Bu normaldır və bəlkə də qanuna uyğunluqdur. Belə də olmalıdır. Yəni, yenə də məsuliyyət və həyəcan, sırf maraq və həyəcan baxımından əlbəttə ki, Eurovision mahnı müsabiqəsinin özünün aparıcısı olduğum vaxt daha çox önə çəkə bilərəm. Məsuliyyət də ki, bu il üzərimdədir və onu hiss eləyirəm. Aha, ümid edirik, yaxşı olacaq hər şey. Gözləntilərimiz yüksəkdir. Az öncə milli seçim turlarına söz düşdü. Bir çoxlarımızın o əsas yaralı hissələrindən biridir bəlkə də. Çoxdan da həsrətində olduğumuz milli seçim turları. Bu barədə nə düşünürsünüz? Sizin həqiqətən maraqlıydı o seçim turları. Çox. Məncə maraqlıdır. Niyə bu qədər maraq kəsb eləyirdi? Mən indi özüm o köhnə kadrlara baxanda, əvvəla özümüz hamımız çox dəyişmişik də və bugün o seçim turlarında iştirak eləyənlərin bir çoxu çox məşhur müğənnilərdir. Bəziləri heç ümumiyyətlə musiqi ilə məşğul deyirlər. Bizim məşhur ulduzların övladları var idi. Adlı sanlı ifaçılar var idi. Yəni, onlarla da xatırlayanda düz deyə bu hər gün yeni, hər həftə yeni bir qrup, onların içərisindən bir qalib çıxır. Bunun özünün bir reality show əhval ruhiyyəsində çevrilməsi var idi da. Düzdür. Bu il İctimai Televiziyanın hüququ var ki, ümumiyyətlə, heç bir seçim keçirməsində, bilirsiniz, daxili səs vermə, daxili nümayiş və daxili qərar vasitəsilə öz təmsilçisini bəyan etsin, elan etsin. Buna daha çox tərcih etdik. Son illərdə də bunu müşahidə edirsiniz də ki, məhz bu cür keçirilir seçim turları. Sırf Eurovision həvəskarı, tamaşaçı
nəzər nöqtəsindən yanaşsaq, həqiqətən mən sizi başa düşürəm. Amma bilirsiniz, bu SMS səs verməsi ki var, mən ona çox skeptik yanaşıram. Hətta Eurovision mahnı müsabiqəsinin özü də ilk vaxtlar yalnız SMS-lə idarə olunur. Sonra keçdilər onlayn səs verməyə və sonra artıq hər ölkədəki münsiflərin səsini 50-50 nisbətinə qaldırdılar. Bəli, yəni bilirsiniz, bu nəyə görə olunur? SMS səs verməsi bizim ölkədə ədalət prinsipi biraz pozulur. Artıq burada kim daha çox SMS göndərə bilər, kimin SMS vasitəsi ilə səs vermək imkanında olan əhatəsi daha çoxdur. Biraz burada o istedadı olan, amma SMS yığa bilməyən insanların, uşaqların, namizədlərin geridə qalması məsələsi var. Amma həm də indiki vəziyyətdə, ictimai televiziyanın indiki vəziyyətində bu daxili seçimlər, milli seçim turu dediyimiz o qədər möhtəşəm keçməlidir ki. İndi ictimai televiziya səs uşaqlar layihəsini götürür, digər şovlarımız. Bəli, biz yəqin ki, irəliyən dəqiqələrdə buna toxunacaq. Yəni, qarşımıza qoyduğumuz tələbimiz çox yüksəkdir. Biz onu ya belə wow səviyyəsində keçirməliyik və buna ciddi hazırlıq görülməlidir. Hələ ki, daxili seçim üsulu ilə yenə də Azərbaycanda fəaliyyət göstərən, azərbaycanlı olub başqa ölkələrdə fəaliyyət göstərən ifaçılar var. Onları hamı çox gözəl tanıyır. Bu illər ərzində püxtələşənlər var. Bir neçə il bundan əvvəl yaşı çatmayan, amma indi artıq o iştirak eləyə biləcək yaşa çatan ifaçılarımız var ki, yenə də onlarla əməkdaşlıq eləyəcəyik də, yəqin böyük ehtimal. Ona görə gözləyin də, ictimai televiziyanın qərarını gözləyin. Elə sevindici aldı ki, son zamanlar ictimai televiziya çox sürətlə inkişaf edir və bu sıradan da bizim ən çox diqqətimiz çəkən The Voice layihəsidir. Və bu artıq uşaqlar arasında keçirilən layihəni inşallah ki, biz gələcəkdə böyüklər arasında da görərik. Sualımız belədir ki, bu layihə Eurovision üçün bir yol aça bilərmi? İstisna eləmirəm, amma təsdiq də eləmirəm. Nəyə görə? Çünki indi hələ səs uşaqlar efir həllini görməyib də. Biz daxili seçimləri keçirtmişik və inşallah yanvar ayından, 2020-ci ilin yanvarından, yanvarın 26-sından etibarən hər həftə ictimai televiziyanın efirində çox istedadlı uşaqlar görəcəyiz. Biz deməli, bu daxili seçimlər zamanı yola düşmüşdük, bilirsiniz, rayonlarımıza getdik, bölgələrimizə getdik, Ağdama getdik, Lənkəran, Şəki, Şamaxı. Yəni, inanılmaz qədər istedadlı, gözlənilməz musiqi zövqi olan uşaqlar var idi. Biz əvvəl çox tərəddüd edirdik, görəsən, estrada, pop, bizə lazım olan janrda uşaqlar tapa biləcəyikmi? Düzdür, milli musiqiyə müraciət edənlər daha çox idi. Amma içərisində çox gözlənilməz musiqi seçimləri olan uşaqlar var idi və onları görüb biz düşündük ki, nə yaxşı ki, biz gəldik bölgələrimizə seçim etdik. Onların içərisindən seçilən qaliblərin və yaxud bəlkə qalib gəlməyən, amma özünü çox gözəl təqdim eləyən uşaqların uşaq Eurovision mahnı müsabiqəsinə getmək imkanı var, istisna deyil. Və bəlkə də elə o finala yaxın ictimai televiziya bununla bağlı bir açıqlama eləyəcək. Çünki biz bilirsiniz də, qalibin nəsə bir hədiyəsi olmalıdır. Demirəm ki, hədiyəsi Eurovision-a getmək olacaq, amma bəlkə də bu variantı da biz nəzərdən keçirə bilərik. Ola bilər, elə o uşaqlar 2-3 il sonra, artıq o yaşı uyğun gələn müddətdə, yaş həddində, böyüklərin Eurovision mahnı müsabiqəsinə gedə bilər. Yəni, bizim niyyətimiz yeni istedadlar üzə çıxarmaq idi. Çünki vaxt dəyişir, tələblər dəyişir. İndi yaranan o yeni nəsil artıq bu dövrün tendensiyalarında böyüyür, bu dövrün musiqi tendensiyalarında ifaçı kimi yetişir. Ola bilər, elə onların içərisindən olacaq bizim növbəti seçimlərimiz, amma bu hələ ki bir fərziyyədir. Deməli, bildiyimiz kimi Junior Eurovision-da biz qatılırıq, lakin belə bir maraqlı nüans var ki, səbəbini tam olaraq dəqiq deyə bilmirik. Lakin sanki biraz Eurovision-la fərqli olaraq burada məsuliyyətimiz və diqqətimiz o qədər də yüksək deyil. Diqqət tərəfdən yanarsaq, elə deyil. Biz, məsələn, 2018-ci ildə Fidan Hüseynova ilə qatılanda bu müsabiqəyə, biz ona da eyni qədər həm həyəcanla, həm diqqətlə, həm peşəkarlıqla yanaşırdıq. Söhbət ümumiyyətlə, bütünlükdə götürsə, uşaq Eurovision mahnı müsabiqəsinin, görsünüz, orada iştirakçı sayı da azdır.
onun əhatə dairəsi daha azdır. Çünki həm bilirsiniz, müsabiqə özü bir Eurovision ailəsinin bir qolu olaraq həm sonradan yaranıb, həm uşaq müsabiqəsi zaten çox kütlə toplaya bilmir də. Çünki bunun bir bəlli auditoriyası olur. Eurovision mahnı müsabiqəsi böyüklərdən söhbət gedirsə, burada daha çox ölkələr var, burada daha çox böyük rəqabət var və auditoriyası da çox genişdir. Amma uşaqlar elə uşaq müsabiqəsi olaraq çox da geniş kütləyə çıxa bilmirlər. Amma həyəcanı az deyil, bəlkə daha çoxdur. Çünki burada bilirsiniz, o qədər həssaslıq olmalıdır ki, uşaqlara qarşı. Mən ümumiyyətlə uşaqların aid olduğu hər bir layihəyə çox həssas yanaşıram. Çünki onları küstürmək, onları ruhdan salmaq, onları incitmək o qədər asandır ki, və onlar istənilən sünniliyi, istənilən ədalətsizliyi o qədər dərindən keçirirlər ki, və bu onları sözün əsl mənasında sındıra bilir. Ona görə ora gələn uşağı həm qələbəyə hazırlayırsan, həm məğlubiyyətə hazırlayırsan və çalışırsan ki, bu heç bir şəkildə nə onun psixikasına, nə onun öz güvəninə təsir eləməsin, o özünü zəif hiss eləməsin, o özünü istedadsız hiss eləməsin. Yəni, biz Fidanla məhz bax bu rakursda işləyirdik. Mövzumuz Eurovision-dır və bizim ölkəmizin bu yarışmada, bu müsabiqədə çox uğurlu çıxışlar olur. Leyla Quliyevanın prizmasından baxsaq, iştirakçılarımız haqqında təəssüratlarınız maraqlı olar və yaxud daha bəyənmədiyiniz çıxışlar hansı olub fikrinizcə? Eurovision-a iştirak edən insanların hamısı ilə çox gözəl münasibətim, şəxsi münasibətim olduğu üçün indi kimisə önə çəkib, kimisə kölgədə saxlasam, aramızda incilik olar. Amma Elnur və Samir qeyri-şərtsiz. Məhz Elnur və Samir deyirəm. Elnur sonra tək də qatılmışdı. Elnurla Samirin çıxışı bizim hamımız üçün qan donduran bir çıxış idi. İlk dəfə idi. Elə bil ilk övladımızı biz ərsəyə gətirdik, hazırlaşdırdıq və o adla çıxdıq. Həm mahnısı, həm səhnə quruluşu, həm sözlər, həm o nömrənin daşıdığı dramaturji deyək də mənası, xeyir və şərin mübarizəsi bizim üçün o qədər həssas idi ki, biz orada nəinki Elnur və Samir, biz ümumiyyətlə bir ölkə olaraq xeyrin şər üzərində qələbə çalacağını və bizim üçün həssas olan problemlərin məhz o səhnə vasitəsilə, o musiqi, o sözlər, o muğam parçası vasitəsilə ilk dəfə beynəlxalq arenaya musiqi dili ilə çatdırılmasını gözləyirdik. Bir qeyri-şərtsiz birinci odur. Sonrakı illərdə Safranın çıxışı, Aysel Teymurzadə və Araş günü bugündə siz, məsələn, bizə çox da uzaq olmayan və hamımızın bəlkə heç olmasa bir dəfə səyahət elədiyimiz və etmədiksə planımızda olan Ərəb Əmirliklərinə getsək, Dubaya getsək, istənilən bir iri ticarət mərkəzinə, alış-veriş mərkəzinə girəndə səslənən o fon musiqisindən heç olmasa onundan bir dəfə Always mahnısı gəlir. Bəlkə də təkcə Dubayda deyil, bu bir çox başqa şəhərlərdə də ola bilər. Always mahnısı bugünə qədər də desən, hamı onu üzüm-üzümə eləyə bilir. Mənim üçün Fərid Məmmədovun çıxışı çox uğurluydu. Mən Fəridi bir ifaçı kimi, mən çox heyslənirəm ki, Fərid bugün Azərbaycanda deyil və ifaçı karyerasını davam etdirmir. Amma Fəridə bugün də Azərbaycan estradasında yer var. O boşluqdur və o boşluqda, bəli, həqiqətən çox böyük bir yer. Çünki o janrda dünya musiqisində çox parlaq isimlər var. Amma Azərbaycanda məhz o janrda, o yaşda, o tərzdə olan bir taxça var da, o taxça boşdur. Dilarə Kazımova, mən hesab edirəm ki, Dilarə həmin il o yerə layiq deyil idi. Məsələn, mən Dilarənin yerinə çox üzüldüm. Çünki Dilarəni mən ümumiyyətlə həm bir insan kimi, həm maraqlı bir xanım çox kimi, həm bəli, həm onun bu səmimiyyəti, onun açıq olması, onun cəsarətli olması, bir çox halda şablonlardan çox kənar bir ifaçı olması, həm də bir sırf musiqiçi nöqtəyi nəzərindən ona baxsaq, Dilarə çox gözəl musiqiçidir. Musiqini bilən, duyan, peşəkar təhsil alan bir musiqiçidir. Mən yəni bunu tam əminliklə deyirəm. Sabina Babayeva. Azərbaycanda keçirilən o il, məsələn, əgər Azərbaycanda keçirilməsəydi və artıq Azərbaycandayıq və Səbinə də evviyyəsi kimi çıxış etməsəydi, o nömrə daha yüksək pilləyə çıxacaq idi. Olduğundan da yüksək pilləyə çıxacaq idi. Çünki
nömrə üzü, Alim Qasımovun ifası, mahnı, Səbinənin misilsiz səs imkanları. Səbinə oxuyanda əgər gözümüzü yumsaq, biz o obraz var da, qara dərili bir ifaçı, o boğazlar, o səs tembri. Səbinə yəni tam mənasında dünyəvi bir ifaçıdır. Daha sonra kimi deyə bilərəm? Aysel. Məsələn, Aysel də bax, o musiqiçi kriteriyası deyir ya. Piyanoçu, caz musiqisinin tendensiyaları, Avropa düşüncəli bir ifaçı, mükəmməl musiqi idi. Sonra Cihar. Mənim tələbə yoldaşım Diana. Bəli, biz bir vaxt, bəli, biz bir yerdə oxumuşuq Bakı Musiqi Akademiyasında, xor dirijorluğu kafedrasında və biz Diana ilə o illərdə də dərs təhsil illərində, tələbəlik illərimizdə də mən yenə də Diananın düzdür, onun əvvəl Bəribax ansamblində çıxışlarını hamımız eşitmişdik, görmüşdik. Mən Diananı artıq bir tələbə yoldaşı, bir musiqiçi, klassik musiqi təhsili olan bir musiqiçi. Yəni, qeyri-adillik var idi Diananın ifasında. Bugünü bugün də Diana, Cihaş qeyri-adi olaraq qalır. Alternativ musiqi ifaçısı olaraq qalır. Və Çingiz. Bu ilki Çingiz, yeri gəlmişkən, bilirsiniz Çingiz həm də Səhət Uşaqların ustadlarından biridir. Çingiz bura qədər çox inamla, çox iddialı davam edirdi. Yeni ulduz yarışmasından günü bugünə qədər üzərində işləməsi, gitaralı oğlan obrazı gətirdi, onu çıxartdı bəlli bir səviyyəyə. Mən bu ilki çıxışımızı çox bəyəndim. Bu ilki mahnımızı çox bəyəndim. Bu ilki mahnımızı bəyənənlər çox idi. Bu ildə yenə səs vermədə bir anlaşılmazlıq oldu, bir sistemdə nəsə bir nasazlıq oldu, nə oldu. Yenə də də, amma buna baxmayaraq Çingizin ifası, Çingizin mahnısı nəinki Azərbaycanda, Avropada, çartlarda, səs vermələrdə, bəli, top müəyyən bir pillələrdə inamla öz mövqeyini qoruyub saxlayır. Kimisə demədim, 100% demədim. Amma yəni yadımda qalanlar bunlar oldu. Səmra Rəhimli. Səmra Rəhimli, bəli. Səmra Rəhimli çox yəni gözəl xanım. Səmranı biz elə milli seçim turlarından, o illərdən deyək ki, də izləyirik ki, onun inkişafını, onun nailiyyətlərini. Miracle mahnısı, belə deyim də, mən Səmranı özünü çox bəyənirəm bir obraz olaraq. Mən ümumiyyətlə cəsarətli insanlara həmişə bir xoş həsəd aparıram da, bu paxıllıq deyil, mən xoşlayıram onu izləməyə, mən ümumiyyətlə səhnədə surətpərəstəm deyə bilərik və Səmra səhnəyə çox yaraşır. Belə. Kifayət edir məncə. Çox danışıram. Mən də keçim, o birisi sualım. Xoş olun. Deməli, ən çox gələn suallardan biri də məhz bu idi ki, bu müddət ərzində nəyə görə hələ də Azərbaycanca bir mahnımız, çıxışımız olmayıb? Sizcə səbəb nədir? Bunu bilmək istəyərdim. Ümumiyyətlə, belə bir şərt yoxdur. Böyüklərin müsabiqəsində belə bir şərt yoxdur, bilirsiniz. Biz mahnımızla nə eləmək istəyirik? Biz mahnımızla ismarıcımızı çatdırmaq istəyirik. Və ismarıcımızın da hamı üçün anlaşılmasını istəyirik. Ola bilər kimsə, əgər biz tam olaraq Azərbaycan dilində ifa etsək, kimsə dinləyəcək və deyəcək ki, kaş bunu bir başa düşsəydim. Axı, heç də bütün tamaşaçılar, Eurovision-ı izləyən bütün insanlar öncədən tanış olmur, düzdür, o mahnılar müəyyən internet portallarında yer alır, tərcüməsi ilə yanaşı. Deyə bilərik ki, axı, biz bu haqda dəfələrlə yazmışıq, mahnının tərcüməsini təqdim eləmişik. Amma indi və burada, bu dəqiqə, bu səhnədə gəlin etiraf eləyək ki, Avropanın, Avstraliyanın və Eurovision-ı izləyən bütün o geniş coğrafiyanın anlayacağı beynəlxalq bir dil var, ingilis dili. İngilis dili də bizim istəyimizi çatdırmaq istədiyimiz alətlərdən biridir. Məhz bu niyyətlə, məhz bu istəklə biz çıxışlarımızı ingilis dilində eləyirik ki, bizi anlasınlar. Bu deməkdir ki, biz Azərbaycanda çıxış görməyəcəyik. Mən istisna eləmirəm. Ola bilər ki, bir nəqarətini, hər hansı bir yadda qalan kəlməsi olsun, ola bilər nəsə bir yenə də hafizəyə taxılan və izləyən insan təkrarlaya biləcək heç olmasa onu. Biz axı istəyirik ki, bizi yadda saxlasınlar, bizim mahnımızı oxusunlar, o mahnı yaşasın. Mən Azərbaycan kəlməsinin, Azərbaycan boğazının, Azərbaycan musiqi çalarının mahnıya qatılmasına tam razıyam və canla başla istəyirəm bunu, həqiqətən tam səmimi olaraq deyirəm. Çox istəyirəm ki, mahnımızda Azərbaycan çaları olsun, seçilsin digərindən. Amma tam olaraq Azərbaycan dilində olması bizə xoş gələcək, amma digərlərinə anlaşılmayacaq. Amma
Elə az öncə biz Çingizin obrazından, Çingizin çıxışından danışdıq. Düşünürəm ki, son illərdə baxmayaq ki, kiçik bir uğursuzluğa qarşılaşmışıq Avroviziyada, amma son illər, sonuncu dəfə bu il Çingizin top 10-luğa düşməsi, başda yerli izləyicilərimiz olmaqla bir çox xarici izləyicilərin də ürəyincə oldu, sevincinə səbəb oldu. Bilmək istəyək, bu nailiyyətin davamı varmı? İnşallah gələcəkdə gözləyəcəyik. Deyə bilərəm. Gözləyəbilərmi gələcəkdə? Biz hər il qatılanda məhz o nailiyyət, məhz ən azı 10-luğa, ən azı 3-lüyə düşmək nailiyyəti ilə qatıl. İddiamız həmişə o olur. Biz heç vaxt demirik ki, eybi yoxdur, gəlin bu ölkədə iştirak eləyək. Onsuz da 25-ci olacaq. Bu heç vaxt belə olmur. Biz həmişə istəyirik ki, nailiyyətimiz yaxşı olsun. Hər şey, bilirsiniz, o Eurovision mahnı müsabiqəsində hər şey indi və burada baş verir. Bizim ifaçı səhnəyə çıxanda özü ilə bərabər o enerjini daşıyıb onu ötürə bilirmi? Və bu an Avropa tamaşaçısı onu izləyəndə, onu dinləyəndə ürəyinə yatırmı? Düzdür, buna səbəb olan, buna köməkçi olan vasitələr var. Eurovision-a qədər ki, promo kampaniyalar var, internet üzərindən tanıtımlar var, mahnımızın kifayət qədər tanıdılması var. Amma yenə də bilirsiniz, bu həm də bir nə qədər bunlar Eurovision Təşkilat Komitəsi, nə qədər də bunu təqzib eləsə, Eurovision mahnı müsabiqəsində siyasətin rolu çox böyükdür. Böyükdür, bəli. 43 ölkənin olduğu bir müsabiqədə siyasət yoxdur demək, əlbəttə. Bu mümkün deyil. Düzdür, onlar çox çalışırlar bunu aradan qaldırmağa, hər şəkildə buna mane olmağa ki, yalnız mədəniyyətdən söhbət gedir. Gəlin, musiqiyə alıdə olaq, musiqiyə diqqətimizi yönəldək, amma bu mümkün deyil. Bu hər il olur və qanun uyğunluqdur. Növbəti sualım, ümumiyyətlə belə deyim ki, Leyla Quliyevanın yenidən deməli, nümayəndəyyətinə gəlməsi və ilk dəfə olaraq nümayəndəyyətin rəhbəri olması komandada nələrə dəyişəcək? Bir şüarınız varmı bu il üçün? Bilirsiniz, mənim nəinki bu müsabiqədə qatıldığım və dəvət aldığım bütün layihələrdə şüarım 100%-lik hazırlıqdır. Yəni, məndən tələb olunan o hər nədirsə, onu 100% şəkildə yerinə getirməyə çalışıram. Etimadı doğrultmağa çalışıram. Bu dəfə də mən öz prinsiplərimə uyğun şəkildə qatılmışam və ən layiqli iştirakçının Eurovision mahnı müsabiqəsində ölkəni təmsil etməsinə çalışacağım. Məndən tələb olunan budur və mən bunu sadəcə gəlişi gözəl söz kimi demirəm, xoş gəlmək üçün demirəm. Nəinki burada səs olsun, başqa bir veriliş olsun, başqa bir layihə olsun, həyatın adi məişət olsun, mən həmişə ədalətli olmağa çalışıram və bu ildə eyni prinsiplə istəyirəm ki, ora çıxan ifaçının deyə bilmərəm ki, hamının zövqünə oxşasın, hamı razı qalsın. Zaten hamını razı salmaq mümkün deyil. Amma heç olmasa peşman olmayaq və üzü qara qayıtmayaq. Məndən tələb olunan nə varsa, bir rəsmi deyək də, bir rəsmi nümayəndə olaraq, bir insan faktoru, bir insan olaraq, əgər o bizi təmsil edən iştirakçıya həqiqətən ruh verə biləcəmsə, ona dəstək ola biləcəmsə, onun ən gözəl şəkildə mətbuat qarşısında çıxışını təmin eləyə biləcəmsə, bu çox vacib bir faktordur. Onu səhnəyə hazırlaşarkən maksimum o həyəcana, maksimum o çıxışa hazırlaya biləcəmsə, mənim özüm üçün qoyduğum tələblərim bunlardır. Prosedurun qarşımıza qoyduğu tələblər də var, hər şeyin vaxtlı-vaxtına təhvil olunması, hər şeyin icra olunması. Yəni, mən bunları öhdəmə götürmüşəm və bunu eləyəcəm. Məndən asılı olmayan səbəblər var. Bax, burada artıq mən acizəm. Biz onsuz da sizə güvənirik. Əminik ki, hər şey yaxşı olacaq bu il üçün də bizim üçün. Görəcəyik yəni hər şeyi, inşallah yaxşısı ilə. Nümayəndəyyətin rəhbəri olaraq bilmək istəyərdik, nümayəndəyyətin tərkibində kimlər var? Bu siyahıya adını yazdırmaq üçün nə etmək lazımdır? Adımı yazdırmaq deyəndə ki, nümayəndəyyətinin tərkibində həmişə bir siz ictimai televiziyanın əməkdaşları olur, ifaçını müşahidə edən rəqs qrupudurmu, bəstəkardımı, vokal müəllimidirmi, media nümayəndəsidirmi? Onlar hamısı nümayəndə heyətinin tərkibində olan insanlardır. İndidən kimlər olacaq deyə bir açıqlama verə bilmərəm, çünki indi çox tezdir. Nə ifaçı var, nə mahnı var, nə quruluş var. O heyət artıq irəliləyən aylarda bəlli olacaq. Adımı yazdırmaq məsələsinə bir daha toxunmaq istəyirəm. Eurovision mahnı müsabiqəsini işıqlandıran, Eurovision mahnı müsabiqəsinin işıqlandırılmasında rolu olan, istəyi olan, niyyəti olan ən azı ictimai televiziyaya, mail ünvanlara müraciət olunur ki, mənim adım Elvindir,
Mən Instagramda 12 xal səhifəsinin adminiyəm və yaxud mənim adım Ləmandır. Mən də Eurovision müsabiqəsi ilə artıq uzun müddətdir ki, məşğulam, işıqlandırıram. Yenə də istəyərdim Instagram səhifəsi üzərindən Rotterdamda olaraq müəyyən məlumatları çatdırım. Əhatə dairəm bu qədərdir. Bu kimi fayda verə bilərəm. Sadəcə bu şəkildə müraciət olunur və ictimai televiziya o müraciətə baxaraq o adamın təmin edir akreditasiya ilə. Yəni, bu qədər bəsitdir əslində. Yəni, bu demək deyil ki, hər bir kəs, mən də gedim baxım da, mən də orada olmaq istəyirəm. Nə olur, mən də verin də akreditasiya, mən də istəyirəm orada olum. Yəni, bu... Asan əl saxlanmış. Yəni, asan deyil, ona görə yox ki, bu bahadır. Ona görə yox ki, ora yalnız müəyyən insanlar buraxıla bilər. Sadəcə müsabiqəyə aidiyyatı olan və o müsabiqənin gedişatında fayda verə biləcək insanlardır. Ya nümayəndə heyətinə, ya səhnəyə çıxan ifaçıya bilavasitə aidiyyatı var. Onun ailəsidir, onun yenə deyirəm, vokal müəllimi, onunla çalışan psixologu, xoreografı, onun dizayneri, onun stilisti, fotoqraf. Bunlar hamısı şərhçilər. Bəli, televiziyanın çəkiliş qrupu. Ona aid olan media nümayəndələri. Bəli, bəli. Yəni, hər ölkəyə, belə deyək də, bəlli sayda yerlər ayrılır. Bu qədər media nümayəndəsi ola bilər, bu qədər nümayəndə heyətinin rəhbəri, onun asistenti və s. və ilaxır. Yəni, bəlli bir say var. O say çərçivəsində biz hərəkət eləyə bilirik. Deməli, növbəti sualım biz və bizimlə birlikdə olan bütün Eurovision sevərlərin, izləyicilərin televiziyalardan görmək istədiyi layihələrdir. Bilmək istəyirik, yeni Eurovision mövsümündə yeni layihələr görəcəyikmi yenidən ictimai televiziyanın efirində? Eurovisionla bağlı layihələrdən söhbət gedir. Eurovisionla bağlı olan layihələrdən biri bizim artıq illərdir davam edən Eurovision gündəlikləri verilişi, Eurovision xəbərləri verilişimizdir ki, biz onun əlbəttə davam edəcəyik. Çünki bu, televiziya məkanında Eurovision haqqında məlumat verən yeganə verilişdir. 12 xal əlbəttə ki, bu işi virtual olaraq Instagram üzərindən görür. Amma efirdə bəli, biz Eurovisionla artıq yaxın müddətdə yenə də Eurovision xəbərləri ilə sizi tanış eləyəcəyik, çalışacaq operativ olaq. Siz nə əməkdaşlıq eləyəcək? Odur ki? İnşallah. Bax belə. Gəlin son suala, Leyla xanım. Suallarımız bitir. Eurovision ruhunu yenidən ölkəmizə yaşatmaq üçün hansı planlar var? Nələr gözlənilir? Bununla bağlı işlər gedirmi? Əlbəttə gedir. Düzdür, biz paralel bir neçə layihə üzərində işləməyimizə baxmayaraq, biz Eurovisionla həm mənlə, Həm real olaraq hazırlaşırıq, düşünürük, daşınırıq ki, necə eləyək, bu ilki tendensiyaları necə əvvəlcədən öyrənək. Yenə deyirəm, biz nümayəndə heyəti olaraq, biz səs sahibi və yayım sahibi olaraq, ictimai televiziya olaraq ən düzgününü, ən uyğununu eləməyə çalışırıq. Əgər hər hansı bir tövsiyələr varsa, bilirəm, sizin səhifənizdə çox sayılı sorğular keçirilir. Bu sorğulardan irəli gələrək müəyyən bir belə deyək, təklif, irad, şərh, istəkləriniz varsa, biz onları dinləməyə açıqıq. Çünki biz də istəyirik ki, siz bəlkə nəyisə daha çox bilirsiniz, siz daha çox ünsiyyət saxlayırsınız Eurovision həvəskarları ilə. Biz rəsmi qurum olaraq Eurovisionın keçirdiyi bütün sessiyalarda, iclaslarda, müzakirələrdə iştirak edirik. Amma yenə təkliflərə açığıq. Biz hazırda hazırlıq mərhələsindəyik. Biz hələ də axtarışlardayıq. Bəli. Ona görə də əgər hər hansı bir müzakirə üçün hər hansı bir təklifiniz, niyyətiniz olarsa, çox böyük məmnuniyyətlə onu sizli bizli. Bu bizim hamımız üçün olan bir layihədir. Bu mənim, Elvinin, Ləmanın, sənin layihən deyil, əziz tamaşaçımız. İctimai televiziyanın da yalnız mənim dediyi bir layihə deyil. Bu, sonuçda Azərbaycanın adına olunan bir addımdır. Odur ki, hamımız bərabər gəlin bu işi görək. Belə, suallarımız bitdi. Suallarımıza doğrultuluq. Olduqca maraqlı operativ cavab ediniz. Çox sağ olun. Siz çox sağ olun ki, məni layiq bildiniz, mənlə ünsiyyət saxlamaq istədiniz. Mən də çalışdım ki, bildiyimdən... Deyərdim, fəxr oldu sizlə. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Bizi izləyənlər, Eurovision həvəskarları heç vaxt ruhdan düşməsinlər, heç vaxt düşünməsinlər ki, onların fikri əhəmiyyətsizdir, qətiyyən belə deyil. Eurovision bizim hamımızın can atdığımız, hamımızın uğrunda çalışdığımız bir layihədir. Odur ki, biz burada hamımız səs sahibiyik. Çox sağ olun. Təşəkkür edirik bir daha gəldiyiniz üçün.
Beləliklə videomuzu artıq sonlandırırıq. İnşallah gələn dəfə görüşlərdə yenidən bu kürsüdə başqa biri ilə görüşəcəyik. Bizi izləməyə davam edin. Gələn dəfə görüşlərə qədər sağ olun. Sən imkan vermədin. 3 dənə sözü dalbadal deyək.